Prima TV təqdim edir. Salam dostlar, hər birinizə salamlayıram. Bugünkü mövzu belə olacaq ki, bir partnyor mənə dedi ki, Secret filmində bəs siz belə danışırsınız, elə danışırsınız. Secret filminə baxmışam, amma orada olanları bir ildir tətbiq edirəm, heç bir şey baş vermir. Sadəcə bunu deyim ki, Secret filmində çox şey demirlər. Yəni, Secret filmində deyir ki, nəyəsə düşünün və o sizin qabağınıza çıxacaq, amma yox. Nəyəsə düşünüb hərəkət eləmək lazımdır. Yəni, siz evdə oturmaqla, yəni milyon fikirləşməklə o milyon sizin cibinizə gəlməyəcək. O milyonu fikirləşmək üçün özünüzə bir 20 dənə sual verməlisiniz. O milyonu mən necə qazanmalıyam və deməli, 5 suala qədər, 10 suala qədər rahat olacaq sizə, milyon necə qazana bilərəm. 10 sualdan sonra ola bilər sizə 1 ay geçsin, 2 ay geçsin, ola bilər 10 gün geçsin, 15 gün geçsin. O sualları yazmalısınız ki, o milyonu qazanmaq üçün nə etmək lazımdır. Bunu eləyəndən sonra o yazdığınız məqsədlərin dalıca gedirsiniz, eləyirsiniz, eləmək şərti ilə çoxları eləmir. Yəni, yazır kağızda, qoyur qırağda, elə olmur. Yəni, Secret filmində də bunu deyir ki, yəni düşünün və hərəkət eləyin. Sadəcə ehtiyac yoxdur ki, bilməyə, yəni qarşıda sizi nə gözləyir, nə baş verəcək. Buna ehtiyac yoxdur. Orada qəşəng bir söz işlədir ki, yəni deyir, biz elektrikin nədən əmələ gəldiyini bilmirik, amma ondan istifadə edə bilirik. Ona görə də siz düşünün, məsələn, məqsəd qoyun qabağınıza. Filan şey eləyəcəm və onu eləmək üçün mənə nələr lazımdır? Yazırsınız və oyla da hərəkət edirsiniz. Nə olursa olsun, siz dayanmamalısınız. Yəni, dayansaz, əlbəttə ki, heçsinə baş verməyəcək. Çoxları, məsələn, Secret filmə baxır, uzanır evdə ya da heç nə eləmir və yaxud hər gün işinə gedir, gəlir, məsələn, mariflənmir. Səhər gedir işinə, axşam gəlir, oturur, televizora baxır. Yenə də həmən kişi, hər gün eyni şey eləyir. Demir ki, məsələn, işdən gələndə bir audio kitaba qulaq asın və yaxud kitab oxuyum, belə bir şey yoxdur. Ancaq işə gedir, gəlir, eyni şeyləri eləyir, yəni heç bir dəyişiklik eləmir həyatında. Həyatda dəyişiklik eləmək lazımdır, yenilik eləmək lazımdır. Məsələn, siqareti atmaq istəyirsinizsə, siqareti azaltmalısınız. Yəni, siqareti atacam deyib dəyənməyin, məsələn, sabah ataram, axırıncı paçqadır və yaxud belə falan. Bu mənim özümdən irəli gəlir, çünki mən siqareti elə atmışam ki, yəni tam başqa cür, məqsəd qoya-qoya o mənə heç dəymədi, yəni heç bilmədim ki, necə atdım. Bax belə dostlar, yəni Secret kinosunda deyilən şeylər belədir. Yəni düşündüyünüz şeyi yazın və əməl eləyin onlara. Sizə lazım deyil, qarşıda sizə nə gözləyir, nə baş verir. Tanrı sizin qabağınıza yolları açacaq. Yəni lazım olan yollar özləri gəlib sizi tapacaq və siz bundan istifadə eləsəz, yəni sizin qabağınıza elə bir vəziyyətlər çıxa bilər ki, məsələn, siz immunundan istifadə eləməz, tənbəllik eləyərsiniz, yəni qaçırdarsınız. Yəni arada deyirlər, hər adamın qabağına şans gəlir, şansdan istifadə elədün, elədün, eləmədün. Boş şeydir, şanslar bu dəqiqə mən burada oturub video çəkməyəm də bir şans kimi bir şeydir. Yəni mən bundan istifadə eləyirəm. Belə dostlar, qısaca başa saldım, kanala abunə olun, like qoyun, kommentariyalar yazın. Mütləq cavablandıracağım. Özünüzə yaxşı baxın. Hələlik. Videonu bəyəndisə, kanala abunə olmağı unutmayın. Hamınıza uğurlar.